Sumqayıt abadlaşır. Şəhər başdan-başa gözəlliklər diyarına çevrilir. Sumqayıt şəhərinin sosial-iqtisadi inkişafı ilə bağlı geniş miqyaslı tədbirlər ayrı-ayrı dövlət proqramları nəticəsində demək olar ki, uğurla icra olunur. Görülən işlərin tərkib hissəsi olaraq çox mərtəbəli yaşayış binalarının fasadları təmir olunur və müasir qaydada düzlənir. Əsasən şəhərin 12-ci mikrorayonunda binalara yeni görkəm verilməsi uğurla icra olunur. Xüsusilə vurğulayaq ki, sözü gedən binaların memarlıq görünüşü saxlanılaraq eyvanların məhəccərlərində naxışlı taxtalar rənglənir. Təbii ki, yeni görkəm alan binalar şəhərə həm estetik görünüş verir, həm də zövqlərə oxşayır. Məlumat üçün bildirək ki, işlər yekunlaşdıqdan sonra şəhər ərazisində digər binaların da üzlənməsi həyata keçiriləcək. Gülü Abbasova, Elbrus İsmailov, Dünya TV.